Volkart təqdim edir. Qarşılayın. Hər yerdə 3% cashback. Kateqoriya seçmək? Yoxdur. İstər restoran, market, yanacaq doldurma məntəqəsi, istərsə onlayn alış-veriş. Bir sözlə, hər yerdə 3% cashback qazan. Pulunu ölkə daxili bütün kartlara pulsuz köçür. Komissiya? Yoxdur. Volkart debit kartı pulsuzdur. Bitmədi. Kampaniyalarda hər yerdə 5% cashback qazanacaqsan. Volkart al. Bol xərclə.